hakikati doğrudu. Doğrudan kapılar koç kör oldu. Doğrudan kapılar koç kör oldu. Nizami de bu gencenin yoludu. Nizami de bu gencenin oğludu. Şair gazel lan bizim özümüzündü. Doymamışam meyhana həvəsindən, bülbüllər seyneyleyen qəfəsindən, oxu örgən nizamı xəmsəsindən, Arif-i Hürfan bizim özümüzündür, Arif-i Hürfan bizim özümüzündür. Söz ehtiyatı var, şeyli gazel meyxana bəyatı var, bu gəncədə xalça kombinatı var.